Ayqa. Hayır. 5-ci Milli Yaylaq Festivalının çox möhtəşəm qonaqlarından biri də Otaydan gəlmiş əziz, hörmətli qardaşımız Məhəmməd qardaşımızdır. Xoş gəlmisiniz Miyanə. Bəli, o gözəl. O ki deyir Təbriz üstü Miyana, gül sümbülə dayana. Onu qoy mən deyim, Gəncədə Allah rəhmət eləsin, qəmkeşə bir gecə təşkil edilmiş, onun oğlu torpağı sanı yaşasın, Ramiz müəllim. Mən orada iştirak eləyəndə o aparıcı məni durub təqdim eləyir. Deyir ki, Təbriz üstü Miyana, gül sümbülə dayana, oxu bülbülüm, oxu bəlkə yarım oyna. Dedim, yox, elə demə. Dedi, hə. Dedim, demən ki, Təbriz üstü Miyana, gül sümbülə dayana. Aşıq elə oxu ki, yatan kəslər oyana. İndi sən elə oxuyla ki, burada mürgüləyənlər var, oyansın. Elə oxu ki, yatan kəslər oyana. Bir elə daha qarım, bir ayrı. Bunun dadı birazdan aşıyla. Başlasın. Canlısın. Canlı soru kaydedilirsən də. Canlı soru kaydedilib paylaşırsan da. Götürməliyim. Bir telli səs havalansın nə gözəl. Unutmayaq əhdi andı nə gözəl. Məclisimiz nağıllansın nə gözəl. Havalandım havasına bu sazın. Güllü eldar bu saz sənə həyandır. Dinlədikcə çox murazım oyandı. Bu görüşdən ömrüm nura boyandı. Havalandım havasına bu sazın. Ay maşallah. Neçə yaylaq gəzib aran görmüşəm. Sinəsi qartallı qayaları mən, sinəsi qartallı qayaları mən, göylərin bağrını yaran görmüşəm, göylərin bağrını yaran görmüşəm, göylərin bağrını yaran görmüşəm. Sinəsi ot tutub yanan çölləri, sinəsi ot tutub yanan çölləri, gülzara döndərib insan əlləri. Ey bizim əmək sevəni gəlləri, bizim əmək sevəni gəlləri, hər yanda yaradan Quran görmüşəm, hər yanda yaradan Quran görmüşəm, hər yanda yaradan Quran görmüşəm. Dedim ey qonça dəhən bağrımı qan eyləmsən. Dedi bir can yerə eşqimdə fəğan eyləmsən. Dedim mən aşıq otaya, o xərməndi otaya,
ay telli bacı, ay güllü bacı. Ay səhnələri yaraşığı. Ay Aşıq Məmmədin güllü bacısı, əzinəm otaya, o xərməndi otaya. Zülfündən kəmənd elə, məni də çək otaya, balım. Ay canım, ay, ay. Sağ olun. Aşıq Məhəmməd, Can. bu yollar düz sizə qədər. Gecədən gündüzə qədər bütün dünya sizin olsun. Mənimki Təbrizə qədər. Eşq olsun. Sağ olun. O Qılman şair var Qılman. Bəli. Onun atası İman. O bir şeiri yazıp yollamıştı mənə. O belə söz deyir. Deyir, mühürbəndində deyir ki, əli ürəyinin üstə imanın, durub tutali qəstə imanın, dərmanı Təbrizdir xəstə imanın, onu da gətirən gec gələcək. Əzizim yaza mehman, bülbüllər düzə mehman. Bir də görərsən hamımız gəlmişik Təbrizə mehman. Eşq olsun bizim o taydan gələn qonağımıza, Miyanədən gəlibdi, xoş gəlibdi. Çox belə tanınmış, adlı sanlı aşıqlarımızdandır. Uğurlar, inşallah səhnədə sizə uğurlar arzulayırıq.